28 fevral 2017-ci il. Mən Əli İskəndərov. Yardımların Peşkəsər kəndindən bu sujeti sizə təqdim etmək istəyirəm. Xəbər verildiyi kimi fevral ayının 24-dən 25-nə keçən gecə bütün cəbhə boyu silahlı düşmən ermənilərlə təhribatın başına almaq üçün Azərbaycan Milli Ordusundan 5 nəfər şəhid edilmişdi. O cümlədən bir nəfər də bizim yardımımız bu Peşkəsər kəndindən olan Şahlar Yaşar oğlu Nəzərov. Hazırda mən onun qapısındayam. Gördüyünüz şəhidimiz bu gün mübarək şəhidlik şəhadətinə çatdığı gündə bax gördüyünüz bu evdə o boya başa çatmışdı. Böyük arzularla hərbiçi olmaq istəmişdi. Və hərbiçi olmaq üçün də o Naxçıvanski adına liseydə, hərbi liseydə təhsil almış və bir müddət Türkiyədə yüksək ixtisaslaşdırma kursunda olmuşdur. Bəli. Baş leytinant Şahlar şəhidimiz bax bu evdə, bu məkanda Peşkəsərli Ucqar yardımının Ucqar kəndlərindən biri olan həm də tarixi keçmişi çox qədimə söykənən bax bu dağda, bu daşda böyümüş, şücaətli bir oğul olmuş və eyni zamanda vətənə əskər olmaq diləyi ilə hərbiçi olmuşdur. Hərbiçi olmuşdu ki, itirilmiş torpaqlarımızı geri qaytırmaq ümidi ilə, arzusu ilə, vuruşmaq ümidi ilə, vuruşmaq diləyi ilə hərbiçi olmuşdu. Bu dağda daşda böyüyən şücaətli el oğlu nə yazıq ki, erməni, yağı düşmənin namərd gülləsinə tuş gəldi və bu gün mübarək gündə o dəfn olundu. Gördüyünüz kəndin aşağısında o təhsil aldığı orta məktəb. Təhsil aldığı orta məktəbi mən sizə göstərim. Peşkəsər məktəbi. Peşkəsər məktəbində o təhsil almışdı. Amma bu qarşıda olan, mən sizə göstərim, cəmi bir saat bundan əvvəl torpağa tapşırıldı. Qəbrəstanlıqda tapşırıldı. O, əfsus ki, kənd qəbrəstanlığı burada göstərə bilmirəm. Bayaq oradan mən sujeti çəkdim, göstərdim. Bəli, atasından bayaq biz intervyu aldıq, yəni ondan müsahibə aldıq. Atası çox qürurludur. Baxmayaraq ki, bir oğul itirib vətənə bir şücaətli bir oğul itirib. Amma bununla bərabər qəhrəman oğul, həqiqətən də qəhrəman oğul, layiq oğul idi. Bəli, bu da siz də onun əmisisiniz. Doğrudan da layiq oğul idi. Doğrudan da indi artıq qar ərimək üzrədir və burada gələn qonaqları qarşılamaq üçün artıq traktor işləyir. Gördüyünüz kimi, bax, qəhrəmanımız bu evdə, obada, bu evdə boya başa çatmışdı. Nə yazıq ki, arzuları yarımçıq qaldı. Özü də 7 ay bundan əvvəl evlənmişdi. Bu həyətdə toy olmuşdu. Böyük arzularla ailə həyatı qurmuşdu. Əfsus ki, namərd düşmən gülləsinə tuş gəldi. Qəhrəmanlıqla həlak oldu. Bəli, buyur. Biz kişiyə şad oluruq ki, o öz qisası ölümündən qabaq ermənilərdən alır. O xidmət etdiyi dövrdə kəşfiyyat bölük komandiri olaraq, yəni öz qurur, yəni öz o hərbi qüdrəti ilə öz qisasını alır ermənilərdən. Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Bəli, şəhidlərimizə rəhmət eləsin. Bəli, onlar şəhidlər də onların içərisində nur içində yatsın. Unutmayacaq bu xalq. Şəhid balası. Azərbaycan var olduqca şəhidlər unudulmayacaq. Çünki Azərbaycanın müstəqilliyi uğrunda, suverenliyi uğrunda şəhid oldu. Torpaqlarımız uğrunda şəhid oldu. Belə bir və mən elə hesab edirəm ki, onun qəhrəmanlığı bu el-obaya örnəkdir və eyni zamanda gənclərimizə örnəkdir. Qəhrəman adına layiq oğul. Qəhrəman adına layiq oğul heç vaxtda unudulmaz. O torpaq onu, o mübarək onun cəsədini öz qucağına alsa da, onun ruhu həmişə bizimlədir və əbədi olaraq yaşayacaq. Çünki torpaqlar, müstəqil Azərbaycan var olduqca şəhidlərin də ruhu şad olur. Onun asimanda daim sevinir. Və zaman-zaman bu torpaq, bu şəhidimizi unutmayacaq, bu el-oba unutmayacaq. Qədim kəndlərdən biridir, görürsünüz, günəş də sanki dünənləri... Bu görsənən dağlarda Peşkəsər sıra dağların qollarıdır. Bəli, Peşkəsər sıra dağları. Bu kənd çox qədimdir, mən bayaq sujetdə də deyim.
Alimler hələ sübut edir ki, eramızdan əvvəl 3-cü minilliyin sonu, 2-ci minilliyin əvvəlində bax bu kənd məzarlığının ətrafında çox qədim insanların məskəni olublar, yaşayış mədəniyyət nümunələri aşkar olunub və o gündən bu günə qədər rayonun ən qədim kəndlərindən biri olaraq intensiv surətdə bu kənddə insanlar yaşayıblar, ömür sürüblər və bundan da sonra yaşayacaqlar. Yəni intensiv surətdə yaşamını davam etdirən ən qədim kəndlərdən biridir. Ətrafını demək Peşkəsər silsiləsi olan bütün dağlar əhatə edir. Bu dağ həqiqətən də bu şəhidin şəhadəti günündə çox gözəl görünür. Günəş artıq qarı da əritmək üzrədir. Yazın nəfəsi duyulur. Baxmayaraq ki, fevral axırıncı gününü yaşayır, amma bahar gəlir. Bahar gələcək, bu ərazilər yaşıl örtücək, çoxlu çiçəklərə bürünəcək. Amma burada bir şəhidin ruhu, yeri görünəcəkdir. Çünki bu həyətdə 7 ay bundan əvvəl çox şaqraq şəkildə toy olmuşdu. Toy olmuşdu ki, bir şəhidin, şahların arzuları ailə həyatına qədəm qoymuş və özünə ömürgün yoldaşı seçmişdi və gəlin gətirmişdi. Nə yazıq ki, onun bu arzuları yarım çıxdı. Ona görə zaman-zaman bu millət bu şəhidləri unutmamalıdır. Unutmamalıdır ki, bu torpaqlarımız uğrunda, bizim dincliyimiz uğrunda, bizim rahat yaşamağımız uğrunda, suveren Azərbaycan uğrunda, işıqlı gələcəyin uğrunda və itirilmiş torpaqların miskili ilə vuruşan oğlu itirdi. Şəhidlərimizin yeri, məkanı cənnət olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin.